videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Müasir Müsavat Partiyasının sədri Hafiz Acıyev qərərgahının sökülməsi ilə bağlı məlumatlara aydınlıq gətirib. Publika az xəbər verir ki, bu barədə Modernaza açıqlama verən partiya sədri ofisinin sökülməyəcəyini deyib. Partiyamızın ofisi hazırda təmirdədir. Bundan öncə də təmir işləri aparılıb. Bir neçə gündən sonra təmir işləri başa çatacaq. Bununla da ofis əvvəlki kimi işlək vəziyyətə gələcək. Ofisin sökülməsi yerinə başqa obyekt tikilməsi ilə bağlı fikirlər həqiqəti əks etdirmir deyə Hafiz Hacıyev vurğulayıb. Qeyd edək ki, sosial şəbəkələrdə Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyevin ofisinin sökülərək yerində market tikiləcəyi barədə xəbərlər yayılıb. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.